Salam, akşamınız xeyir. Mən Cəfər Namiq Tofiqoğlu, Daşkəsən rayonu vətəndaşıyam. Yuxarı Daşkəsən qəsəbəsində qalıram. Daşkəsən rayon sakini Cəfərov Namiq Tofiqoğlu 2-ci Qarabağ müharibəsində torpaqlarımızı düşmən tapdağından xilas etmək üçün könüllü olaraq döyüşə gedib. O, Füzuli, Cəbrayıl, Xocavənd istiqamətlərində vuruşub. Namiq bəy gedən döyüşlər zamanı minamyot qəlpəsindən yaralanıb və başından travma alıb. Hazırda çətin vəziyyətdə olan qazimiz bütün aidiyyatı qurumlara müraciət etsə də şikayətinə baxılmadığını deyir. Mən bugün Şükündə Daşkəsən rayon icra hakimiyyəti Əhəd müəllimin qəbuluna gedirəm ki, mənə iş versin, məni işlə təmin etsin. Ancaq bu sözümə baxmayaraq mənə nə iş verir, nə də ki köməkliyi edir. Sizdən artıq dərəcədə xahiş edirəm. 2 azlı yaşlı 2 evladım da var. Heç bir yerdən də gəlirim yoxdur. Nə sosial almıram, nə də ki bir yerdə işləyib evimi dolandıra bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim bu videomu paylaşasınız, cənab prezidentimizi görsün ki, Qarabağ qazisi nə vəziyyətdə yaşayır. Namiq Cəfərov hazırki durumunun çox ağır olduğunu, yoxsulluqdan əziyyət çəkdiyini söyləyir və yuxarı məqamlardan ona yardım etmələrini xahiş edir. Sizdən artıq dərəcədə xahiş edirəm, bu videomu çəkəsiniz, cənab prezidentimiz görsün ki, Qarabağ qazisi kasıb vəziyyətdə yaşayır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.